Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov Sergey Lavrovun dəvəti ilə Rusiyaya rəsmi səfərə gedib. Moskvadakı tərəfli danışıqların yekunlarına əsasən Rusiya Federasiyası və Azərbaycan Xarici İşlər Nazirinin rəhbərləri Sergey Lavrov və Ceyhun Bayramov mətbuat konfransı keçiriblər. Sergey Lavrov iki tərəfli münasibətlərin inkişafı üçün mədəni, humanitar və iqtisadi əlaqələrin vacibliyini və rus dilində qayğı keş münasibətin vacibliyini qeyd edib. O, həmçinin regional məsələlərlə bağlı hər iki ölkənin mövqeyi üst-üstə düşür və ya çox yaxındır ATƏT-də və digər qurumlarda əməkdaşlıq uğurla gedir deyə bildirib. Ceyhun Bayramov isə Rusiya ilə iki tərəfli münasibətləri iki ölkənin uğurlu tərəfdaşlığının nümunəsi adlandırıb. O, iqtisadi əlaqələrin vacibliyini və ölkələr arasında ticarət dövriyyəsinin 3 milyard dolları ötdüyünü qeyd edib. Qarabağ münaqişəsinə toxunan Ceyhun Bayramov deyib ki, Bakı ATƏT-in Minsk qrupunun həmsədrlərindən biri kimi Rusiyaya ayrıca ümid bəsləyir. Nazir həmçinin iyulun 12-sindən 16-sına qədər Ermənistanla sərhəddə gedən döyüşlərə də toxunub. O, həmin döyüşlərin Azərbaycanın nəqliyyat infrastrukturunu təhlükə altına salmaq məqsədi ilə başladıldığını bildirib. Ceyhun Bayramov qeyd edib ki, beynəlxalq birlik nizamnamaya dair məzmunlu danışıqların davam etdirilməsi və BMT Təhlükəsizlik Şurasının məlum qətnamələrinin həyata keçirilməsi Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi üçün Ermənistana təsir göstərməlidir. Nizamlama ilə bağlı hansı addımlar atılır və gözlənilir sualının cavabında Ceyhun Bayramov qeyd edib ki, danışıqlar imitasiya olmalı deyil, konkret məqsədlərə nail olunmağa xidmət etməlidir. Sergey Lavrov isə deyib ki, tərəflər danışıqlar ərzində nizamnaməyə bir sıra sənədlər işləyib hazırlayıblar ki, bunlarda kompleks yanaşma təsbit edilib. Bütün bəndlərlə bağlı razılıq yoxdur. Danışıqları aparanlar tərkibini dəyişmək cəhdləri olub ki, bu da qəbul edilməz deyə o vurğulayıb. Milli Elmlər Akademiyasının rəsmi saytını öz şəxsi bloku kimi istifadə edən Ramiz Mehdiyev onun haqqında tənqidi fikirlər bildirən deputatları, politologları, jurnalistləri tək-tək təhdid edir. Onları məhkəməyə verməklə hədələyir. Bu illər ərzində Boz kardinalın birinci dəfədir ki, belə çox bəyanat verdiyini müşahidə edirəm. Görünür, kardinal bərk əsəbləşib. Axı, heç gözləmirdi ki, ona bu dərəcədə hücum oluna bilər. Ən yaxın adamları da ondan üz çevirə bilər. Mehdiyevin hədələdiyi deputatlardan biri Elman Nəsirovun cavabı isə özünü çox gözlətmədi. Deputat hər hansı məhkəmədən çəkinmədiyini bildirdi. Stat, sözün düzünü deyəndə məhkəməyə mi çağırılmalıyam? Bu, anlaşılmaz məsələdir. Üstəlik, sözün düzünü dediyimə görə dövlətçilik təcrübəsi olan uzun müddət yüksək vəzifələrdə işləmiş bir şəxs məni məhkəmə ilə təhdid edirsə, bu, ümumiyyətlə anlaşılmazdır. Statın sonu. Xatırladaq ki, Elman Nəsirov sərt karantin rejiminin tətbiq olunduğu bir vaxtda akademik Ramiz Mehdiyevin nəvəsinə toy etməsi çox təəssüf və təəccüb doğurduğunu bildirmişdi. Azərbaycan Baş Prokurorluğu Ermənistan Silahlı Qüvvələrinin Diversiya Kəşfiyyat Qrupunun komandiri Baş Leytinant 1989-cu il təvəllüdlü Qurgin Alverziyan haqda 5 maddə ilə cinayət işi başlayıb. Bu barədə Baş Prokurorluqda məlumat veriblər. Qurgin Ermənistan Silahlı Qüvvələrinin apardığı təcavüzkər müharibələr nəticəsində işğal edilmiş Kəlbəcər rayonu ərazisində qanunsuz olaraq yaradılmış silahlı birləşmələrin tərkibində iştirak edərək Azərbaycan Respublikasının hərbi qulluqçularına, müəssisələrinə, idarələrə, təşkilatlara və ayrı-ayrı şəxslərə basqın etməsinə, habelə onlara qarşı zorakılıq hərəkətləri etməsinə, insanların həlak olması, onların sağlamlığına zərər vurması, əhəmiyyətli əmlak ziyanının vurulması və ya başqa ictimai təhlükəli nəticələrin
baş verməsinə yönələn hərəkətlər törətməsinə, eləcə də qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini və döyüş sursatı əldə edib saxlaması, daşınması və gəzdirməsinə, habelə Ermənistan Respublikası xüsusi xidmət orqanlarının tapşırığı ilə 23 avqust 2020-ci il tarixində ölkəmizin təhlükəsizliyi zərərinə istifadə olunması məqsədi ilə dövlət sirri təşkil edən məlumatları toplamaq və Ermənistan Respublikasına ötürmək məqsədi ilə cəsusluq etməklə dövlət sərhəddini qanunsuz olaraq keçməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Azərbaycan Respublikası Baş Prokurorluğu tərəfindən Cinayət Məcəlləsinin 100.2, 276-cı, 279.1-ci, 228.1-ci və 318.1-ci maddələri ilə cinayət işi başlanılıb. Daha bir Azərbaycanlı ailəsi Almaniyadan deportasiya edilib. Ailə 4 ilə yaxın imiş ki, Almaniyada yaşayırmış. 5 nəfərdən ibarət olan ailə gecə saat 4 radələrində polis və miqrasiya idarəsinin əməkdaşları tərəfindən yaşadıqları evdən götürülərək Münhen Hava Limanına gətirilirlər. Onlar buradan xüsusi təyyarə reysi ilə Gürcüstana deportasiya ediliblər. Ailənin Gürcüstana deportasiya edilməsinin səbəb satanın Gürcüstan vətəndaşı olması olub, ana və 3 uşaq isə Azərbaycan vətəndaşı olublar. Lakin ailə bununla bağlı nə Azərbaycan, nə də Gürcüstan səfirliyinə müraciət edib. Artıq bir aya yaxındır ki, karantin səbəbindən paytaxtın əsas nəqliyyat vasitəsi olan metro fəaliyyətini dayandırıb. Bəs görəsən, avqustun 31-də bitəcəyi gözlənilən karantin rejimindən sonra metro fəaliyyətini yenidən bərpa edəcəkmi? Məsələyə münasibət bildirən deputat Asim Mollazadə deyib ki, metronun ventilyasiya sistemi koronavirusun yayılması üçün çox ciddi təhlükə təşkil edir. Bu baxımdan metroda maska taxmayan vətəndaşların virusa yoluxaraq hazır ki, stabil epidemioloji vəziyyəti pisləşdirə biləcəyini deyib. Deputat metronun ancaq koronavirusa qarşı təhlükəsizlik qaydalarına ciddi əməl və nəzarət olunduğu halda açıla biləcəyini bildirib. Stat, sərnişinlərin metroya maskasız girişinə icazə verilməsin və ventilyator sistemində mütəmadi olaraq müvafiq gigiyenik təmizləmələr aparılsın. Ancaq yenə də metronun yenidən açılması üçün ümumi epidemioloji vəziyyətə baxıldıqdan sonra qərar qəbul olunacaq. Statın sonu. Ümid edirik, operativ qərargah bununla bağlı yaxın zamanda rəsmi açıqlama verəcək. Xəbər verdiyimiz kimi, Almaniya Rus müxalif lider Aleksandr Navalin zəhərlənməsini təsdiq etdi və Merkel Rusiyanı Navalin zəhərlənməsində şübhəli bilinənləri araşdırmağa çağırdı. Günahkarların məsuliyyətə cəlb olunmalı olduğunu bildirdi. Lakin Kremlin sözçüsü Dmitri Peskov Almaniya klinikasına Navalin xəstəliyinin səbəbini dəqiq müəyyən etmədiyini söyləyib. O bildirib ki, Alman həkimlərin zəhərlənmə sözünü işlətməyə tələsmələri aydın deyil. Peskov Navalnin xəstəliyinə səbəb olan halların araşdırılmasına ehtiyac duyulmadığını və Alman klinikasının zəhərlənmə diaqnozunun hələ qəti olmadığını bildirib. Berlində Navalnin müalicə edən Alman həkimlər tibbi müayinələrin zəhərlənmə olduğunu, lakin konkret maddənin bilinmədiyini deyiblər. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.